12 dekabr Azərbaycan xalqının ümumilli lideri Heydər Əliyevin anım günüdür. Ulu Öndərin vəfatından bugün 18 il ötür. Müxtəlif qurumların nümayəndələri və vətəndaşlar Fəxri Xiyabanı ziyaret edərək Ulu Öndərin əziz xatirəsini yad edirlər. Yani illər keçsə də yenə də qəlbimizdə yaşatdığımız bir insandır. Hər daim də yaşayacaq. Ümumi lider Heydər Əliyev bizim daimi əbədi liderimizdir. Borcumuzdur. Gəldik, ziyaret elədik, getdik. Allah rəhmət eləsin. Allah bütün şəhidlərimizə də rəhmət eləsin. Ümumi lider də həmçin. Borcumuzdur, ulu öndərimizi ziyaret eləməyə gəldik, borcumuzu yerinə, mənəvi borcumuzu yerinə yetirdik.